Səhətiniz necədir? Səhətim pis. Hansı işgəncələr verir? Rejimin işgəncəsi, möhkəm işgəncə, toxa vermə, Sabah rayon polis idarəsi, 8-ci bölmə. Yaşasın azadlıq, demokratiya. Ağrılarınız qalır mı? Bəli, ağrılarım qalır, hətta əməliyyat da olunmalıyım. Əməliyyata ehtiyacım var. Çəkmir, də buranı çəkmir. Buranı çəkmir. Ha, çəkür. Azadlıq. Polis idarəsində işgəncəyə məruz qalması barədə məktubu yayılan AXÇP fəalı Zamin Salayev bugün məhkəməsində özü də bunu təsdiqləyib. Rejimin işgəncəsi, möhkəm işgəncə, toxa vermə, Sabah rayon polis idarəsi, 8-ci bölmə. Fevralın 5-də Bakı Apellyasiya Məhkəməsində onun 30 günlük inzibati həbsi haqda qərardan şikayətə baxılıb. Hakim Mirzəli Abbasov vəkilin qaldırdığı vəsadətlərin heç birini təmin etməyib. Zamin Salayev özü də çıxışında işgəncələrdən ətraflı danışıb. İşgəncə ilə bağlı Sabah rayon prokurorluğuna müraciət olunubdur. Ondan başqa özü bildirdi ki, onu deməli qırmızı xaç ambusman aparatı gəliblər. Ondan başqa bir neçə dəfə müayinə olunubdur, tibbi müayinədən keçirilibdir və hal-hazırda da onun fəsadları, işgəncənin fəsadları qalıbdır. Özü məhkəmədə bunu bildirdi. Xatırladaq ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının fəalı Zamin Salayev yanvarın 13-də 30 sutka inzibati həbsə məhkum edilib. AXÇP-nin məlumatına görə Zamin Salayev AXÇP-nin digər iki fəalı Ceyhun Novruzov və Nicat Abdullazadə ilə Səbail rayon ərazisində yerləşən kafelərdən birində saxlanılıb. Nicat Abdullazadə və Ceyhun Novruzovun hər biri 50 manat cərimələnib. Zamin Salayev isə Səbail rayon məhkəməsi tərəfindən inzibati xətalar məcəlləsinin 510-cu maddəsi ilə təqsirli bilinərək 30 sutka inzibati qaydada həbsə məhkum edilib. AXÇP hesab edir ki, Salayevin saxlanılmasının səbəbi Zəlyan rayonunun polisi barədə çəkdiyi video ilə bağlı idi. Amma heç nə susturmayacaqlar. Yaşasın azadlıq, demokratiya.